Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Son xəbər az xəbər verir ki, hər kəs kimi mərhumun sənət yoldaşları da bu xəbərdən çox üzülərək onunla bağlı paylaşımlar ediblər. Nadir Qafarzadə də sosial media hesabında Baloğlan Əşrəfov haqqında paylaşım edib. Lakin Nadirin etirafı izləyicilərini şoka salıb, bu da son ömrün harada bitəcəyini heç kim bilmir. Allah sizə rəhmət eləsin, Baloğlan müəllim. İtirdiklərimiz, qazandıqlarımızdan çox oldu, çox məni bu dünyadan aparmaq üçün tufanlı, leysanlı kervan gələcək səni də apardı. Tufanlar sənətkar. Heç inanmaq istəmirəm nədənsə. Sizə həsəd aparırdım. Bu fani dünyadan haqq dünyasına gedən qədəmləriniz mübarək. Rahat yat, cənnətlik ol. Sıra məndə çox yorulmuşam, çox. Cənnətdə görüşərik. Onsuz da yaşamağın mənası yoxdur. Gözlərimizin yaşı heç qurumur. Ötən gün Laçın rayon icra hakimiyyətinin sabiq başçısı Akif Səlimov vəfat edib. Son xəbər az xəbər verir ki, bu barədə sosial şəbəkələrdə məlumat paylaşılıb. Bildirilib ki, Akif Səlimov aprelin 30 saat 11:50 radələrində vəfat edib.